İyunun 28-də Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri, Xəzər rayonu, Binə qəsəbəsində yerləşən nəm salfetkaların istehsalı səxfində yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınsöndürmə Xidmətinin yanğınla mühafizə bölmələri dərhal yanğın baş verdiyi ünvanə cəlb olunub. Görülmüş operativ tədbirlərlə yanğının daha da genişlənməsinin qarşısı alınaraq söndürülüb.